Xəbərlərimiz davam edir. Yevlaxda poliuretanla üzlənən binalarının üz örtüyünün sökülməsinə başlanılıb. Bu üzlük materialı ilə üzlənən 5 yaşayış binasında söküntü işlərinin yaxın günlər ərzində başa çatdırılması nəzərdə tutulur. Məlum hadisədən sonra biz də göstəriş almışıq. Hal-hazırda 50-60 nəfər fəhləmiz çalışır. Əlbəttə yeni etibarlı materialla yəqin ki bu iş yaxın bir ayda başa çatdırılacaq.